Gürdəmirdə var da qazan açdı adəti. Hə, bilmirəm. Qoşa qarısınlar, oğullu qızlı olsun. Amma əllim, sizin toyunuz olmuşdu, yoxsa qızı sakit götürüb aparmışdı? Yox, hələ qızın toyudu, Bakıda da bizim üstündür. Özünüzün toyu. Özümün toyu. Hı, toy olmuşdu sizdə, yoxsa qaçmışdı? Olmuşdu, zülüm çəkdim, bunlar söktülər mi? Niyə? Nə bilim, deyirlər, bəy atası yox, bəydilər, bunlar bəy nəsinlər. Söküldüm, mən töküldüm. Onda imişlidə olub toy, hə? Hansı kəndində? Elə özündə, rayonunuzda. Qonum deyilsiniz ki? Yox, qonşu. Qastırmaq istədim, qoymadım. Nəfər oldu sevgimizi dediniz ona? Bilmirəm, gizlim bir məktub yazdı. Məktub. Ana soyum, məyə anası bəyənib. Allah va qəni-qəni rəhmət eləsin. Məllimdir, sevmişəm. Yox, mən anamı göndərmişəm, yalan dedi. Bax, görsən, həmişə belə davamızdır. Mən sevdim, sonra anamı göndərdim bunlar üçün. Məktubda nə yazmışdınız yadınızda? Məktubda yazmışdım. Birinci söz yadımda ki, mən ölürəm sənin üçün, çox sevirəm səni. Məktubun cavabı gəldi. Cavab əvəzinə bilmirəm. Saxlamısın? Hamısı saxlamışam. Dedim, deyərdiniz gətirər. Qəbrimə qoyarsınız onları. Elə sevirdiniz bir-birinizi. Yəni köləndə, 100 yaşında öləndə deyir qəbrimə qoyarsınız, 100 yaşında. Və görüşəndə nətər görüşürdü, sahada görüşürdü. Gizlin qonşuların yeri var idi orada. Onlar da sonra bundan söktülər. Sahiş işlən keçib, nəvə nəticə sahibisiniz. Otun tayan, ot tayasının arxası idi. Yox, idi. Bağlaca ki, yiyisinlər. Salatı yiyisin, bəsərdir. Yiyisinlər başlasın, bilmiyim. Yox, qazan açdı, verilib də, paylasınlar. Paylum. Həməllim. Haşiyədən kənar çıxdı. Hə, sonra? Hasar idi, nə idi o yer? Həmin həyətin yəzi dostum idi. O sizə şərait yaradırdı ki, görüşürsün. Bu da söktürdü, bir avur oldum mən sizə. Allah sizə belə mehriban eləsin. Qonaqlar qırıldı acından. Sizi çox istəyirik, həqiqətən çox istəyirik. Yəniləriniz çox olsun. Allaha, verilişinizə, həmişə baxıram. And olsun Allah səmimidir, çox istəyirəm sizi. Bütün bu verilişin iştirakçılarına özləri minnətdarım edirəm. Bütün sizin heyətlərə. Allah onları həmişə belə xoş günlərdə qismət eləsin ki, göstərin. Amin inşallah, çox sağ olun. Çox sağ olun, başda siz olmaq şəhət edin. Çox sağ olun, inşallah. Canım burda, şəhərdə dolmuş olsaq, gözüm üstə yeri üz var. Qonaq gəlir. Biləcəriyə çıxarır. Allah haqqı, inşallah. Hə, ana, ananın sözü var deyəsən. Ana hələ kövrək deyil, bugün qız toydu deyənə, hələ ana kövrək deyil. İnşallah ayın 15-i qızını köçürəndə onda nə ananın üzünü görərdim. Gələcəksiniz siz də Bakıya həmin gün? Hə. Sizdə adətlər var, qız köçəndə ana ata gətirir. Şəhər yerinə gedirir, kət yerinə qız gedəndə ana getmir dalıcaq. Amma şəhər yerinə gedəndə gedirir. İnşallah şəhərdə görüşərik, qismət olsa. Bakıda olsam görüşərik inşallah. Sağ olun, sağ olun. Kebabınız pişdi. Soğutmanı da anam baxar. Təzə ətin yeni heç nə verməz. Duzu, isti, otu, göyərtisi, hər şey yerində. Kəndlərə gedirsiniz məlum? Yox. Ancaq burada. Pastriyan. Sizin toyunuzda kebabı kim çəkdi? Mənim toyunuzda belə şey yox idi. Nə var idi bəs? Yox. Mən çox da neyəm. Bilirəm, Kürdəmirdə evləndi. Hə, mən. Toy olmadı. Oldu. Və nə bişirdi? Çəkiliş yox idi. Çəkiliş yox, yemək idi. Belə yemək yox. Mülə yox idi. Var idi. Sonra nə var idi? Belə bozbaş idi. Soğuk. Orada bilmədinizə kim bişirirdi kebabı da? Qonşu idi. Dedim, bəlkə atanız, babanız olub da, onları nəsilicə keçib sizə bu kebab pişirmə. Pişmədi. Pişməz qaldı. Müəllim, adınız necə oldu? Əhməd. Əhməd müəllimin görə pişirdiyi kebabın dadı nətərdir? Əyala, süper, yağlı. Bunu atarım. Atardım. Əlinizə sağlıq, müəllim. Əyala, elə onu qaynar yiyirlər də, ləzzəti verir. Meyvə işinə siz baxırsınız, hə? Qatıb qarışdırdım, kebab. Aş, meyvə. Verilişimizin sponsoru Azərşəkər Kəllə Qəndidir. Kəllə qəndinin daha şirini, daha bəlki Azərşəkər. Keçmişdən gələn adət-ənənələrə görə toy, nişan mərasimlərində oğlan evinin xonçalarına konus formalı qənd,
Kəllə qəndi yerləşdirilir. Qız evinə yollanan zaman kəllə qəndin yerləşdiyi xonçanı obri xonçalardan irəlidə, adət üzrə dəstin önündə oğlanın kiçik qardaşı və ya kiçik oğlan qohumu aparır. Qız gildə oğlan evi bu qəndləri parça-parça doğrayıb nəlbəklərə yığır və şirini kimi qonaqlara paylayırlar. Dostlar deyən bu sağlıqlar göz yaraşır bu məclisə, söz yaraşır bu məclisə. Xoş bir anında, istəyli vaxtında Mətanə xanımı deyişdək. Bir gözəl musiqi, muğam gəlsin Mətanə xanımın ifasında. Əziz günümüzdür, gözəl bir məclisimizdir. Məryəm xanım üçün istəyli olan dayılara və əmlərə gözəl günlərdə iştirak arzuluyuruq. Allah hər birinizə can sağlığı versin. Hamınızı xoş gəlmişdir, deyirəm bir daha. Deyilən sağlıqlara qoşaraq, bir daha deyirəm, Allah xoşbaxt eləsin. Oğullu bizim böyüsündən. Bacımın balası, bizim ocağa düşür. Allah bütün ailəyə belə bir ailə nəsib eləsin. Belə bir ailə nəsib eləsin. Qanun nəsib eləsin. Qanun nəsib eləsin. Qanun torpaqlarını qarış-qarış dolanıb Azərbaycanın səngərlərdə döyüşən uğurlarını bugün lentə alır.
tamaşaçılarımız bu günümüz, bu xeyrişimiz de burada yekunlaşdı. Geyimine göre Gülnarə Xəyalova üzerinde teşekkür bildirirəm. Növbəti xeyrişlerle görüşmek ümidilə. Hələlik. Thank you.